Bugün 9 may qələbə bayramı adı altında Xankəndində Rusiya sülh məramlılarının təntənəli düzülüşündən savayı hələ də suveren ərazilərimizdə qalan Qondarma Artsaq ordusunun və erməni əhalisinin də iştirak etdiyi yürüş keçirilib. Kanal 13 xəbər verir ki, Qondarma dövlətin keçirdiyi tədbirin görüntüləri Ermənistan mediasında geniş yayılmaqdadır. Görüntülərin başlığına Azərbaycan dövlətinə gözdağı verən və qıcıqlandırıcı ifadələr yazılır. Əsasən biz varıq, nə oldu İlham Əliyev kimi başlıqlar yazan Ermənistan mediası Azərbaycan tərəfinə gözdağı verməyə çalışıb. Eyni zamanda sosial şəbəkələrin erməni segmentində yayılan Şuşa şəhərinə endirilən son artilleriya zərbələrinin görüntüləri ilə birlikdə ermənilər müharibə hələ bitməyib, biz Şuşaya qayıdacağıq kimi sərsəmləmələr yazıblar.